Gergin iş rejimində uzun müddət çalışdıqdan sonra qısa bir tətil hər kəsin səbirsizliklə gözlədiyi vaxtı. İstirahət müddəti bitdikdən sonra yenidən işə qayıtmaq isə bir qədər çətinlik yaradır. 7 gün istirahətdən sonra işə qayıdanda çoxlu çətinliklər olur da. Uzun müddətli istirahətdən sonra işə gedirsən, deyirsən, yorğun halda, yenə iş başladı. Araşdırmalar göstərir ki, istifa edən insanlar tətildən qayıtdıqdan sonra bu qərarı alır. Yəni, adaptasiya ola bilməmə problemi istifaya öz təsirini göstərir. Bundan əlavə, tətil müddətində yuxu və qidalanma faktorları da adaptasiya məsələsinə ciddi təsir göstərə bilir. Çünki tətil zamanı biz yuxu rejimimizi dəyişirik, qidalanma vərdişimiz dəyişir və tətildən qayıtdıqdan sonra iş prosesində bunları görə bilmədiyimiz üçün, vərdişimizdən uzaq qaldığımız üçün bu da bizim işə adaptasiya problemi yaşamağımıza təsirini göstərir. Mütəxəssislər işə tədricən uyğunlaşmağa təklif edirlər. Adaptasiya olmaq insanlarda yuxusuzluq, baş ağrıları, həzm sistemi pozuntuları və psixoloji problemlər yaradır. İşə qayıtdıqdan sonra isə işə adaptasiya üçün əlbəttə ki, bizə ən azı bir 3 gün vaxt tələb olunacaq. Niyə? Çünki bir relaks, bir bədənimiz, psixikamız, özümüz bir relaks olmuşuq, rahatlaşmışıq. Bu rahatlaşmadan sonra bir balaca gərginlik yaşamamız çox normal bir prosesdir. Və onda demək istəyirəm ki, istirahət müddətindən sonra işə qayıtdığımız zaman işimizi planlaşdıraraq görməliyik. Birdən-birə çətin işlərdən başlamaq da bizim işə olan marağımızı və həvəsimizi azaltmış olur. Uzun müddətli tətildən sonra işə uyğunlaşmaq müvəqqəti narahatlıqdır. Qısa zaman ərzində hər şey öz qaydasında davam edəcək. Zenfira Rəcəb, Nərmin Səfərli, Cavidan İlhamoğlu.